İkinci dəfə Sovet İttifaqı qəhrəmanı adını layiq olmaq üçün Azərbaycan kimdir? Düzdüm. Əkinçi qəzetini təsis etdim. Həsən Məcərdə abi. Düzdüm. Eldənizdə dövlətin əsasını kim qoydu? Şəmsəddin Eldəniz. Düzdüm. 835-ci ildən etibarən türkmenlərə qarşı düzdüm. Ox və keman hansı dövrdə işlətmişdi? Düzdüm. Şirvanşahlı dövlətin banisi kim hesab olunur? Heysab ibn Xalid. Düzdüm. Eramdan əvvəl 327-ci ildə Hindistan fəthi. Makedoniya İskəndər. Düzdüm. Xilafətə xərac göndərməyə dayandırılan sadəcə Yusif ibn Əbsas. Düzdüm. Bu dəfərin körpüsü hansı dövlətimizin zamanında inşa edilib? Şəddadlər. Düzdüm. İlk hərbi təyyarəçimiz kim olub? Pas. Fərux Ağaqayıbov. Hansı Sasani şahı vergi islahatı keçmişdir? Xosrov Ənişirəvan. Xosrov birinci Xosrov. Düzdür. 1038-ci 1157-ci ildir. Düzdür. 1907-20-ci illər Cənubi Azərbaycan. Düzdür. Hansı Alban hökmdarı Xəzər Xaqayıbov üzrə evlənmişdir? Düzdür. Birinci əsrdə hansı din yarandı? Xristianlıq.